Bugün səhər saatlarından etibarən Cəlilabadda qatı dumanın çökməsi Cəlilabad yardımlı avtomobil yolunda bir sıra problemlər yaradıb. Görmə məsafəsi son dərəcə məhdudlaşdığından avtomobillərin hər iki istiqamətdə hərəkəti çətinləşib. Ən təhlükəli vəziyyət əsasən yolun döngə və aşırımlarında müşahidə olunub. Bu səbəbdən sürücülər minimum sürət həddindən istifadə etməyə məcbur qalıblar. Qatı dumanı əkin sahələrində də ləngimələrə səbəb olub. Texnikalar hərəkət edə bilməyib. Səhər tezləndən gözləyirik. Dumanı, o qədər qatı duman var ki, göz görmür. Gözləyirik, duman çəkilsin, yaxşı işə alınsın. Qatı duman səbəbi ilə yəni, səpə bilmirik, gözləyirik. Yəni, səpəndə də ki, eyni yerə iki dəfə səpirik. Ya elə olur, səpə bilmirik, onun üçün gözləyirik. Ölkəm dumandır, yolu görmək olmur. Yollar da darısqallıqdır. Ona görə avarenin işıqları yandırmışıq. Ehtiyatla, aşağı surətlə hərəkət edirik.